Çalışaqın Ramazanül Mübarəkdə bildiyimiz kimi orucu 9 səbəb pozar. 9 səbəb üzündən orucumuz pozlar. Onlardan da biri Allah, Peyğəmbər və məsum imamların adına yalan nisbəti və ya bilmədiyi onların adından söyləməyin. Odur ki, bu ayda biri bizdən ola bilər neçə ildə ibadət deyik deyə, məscidə gedib gəlirik deyə bir məsələ soruşa bilər, bir hökm soruşa bilər. Əgər o məsələnin hökmünü dəqiqliyi ilə bilmirəmsə, elə mən dərhal cavab verim, verməsəm deyə illərləndir məscidə gedirsən, illərləndir xütbə moizliyə qulaq asırsan, bu hökmü bilmədin, bu məni vadar eləsin, ona cavab verim səhv yanlış, həqiqətdə səhv və yanlış etmiş olarsan və orucu da batil etmiş olarsan. Nə meydunəm, rahatı canım, denəm bilmirəm, canım da rahat olsun da. Özü dəriyə, divara niyə vurursan? Üstəlik orucu niyə batil edirsin? Denəm bilmirəm, örgənərəm, soruşub deyərəm. Birdən o qarşı tərəf deyər, mən bir sual verdim, bilmədi. Onun yanında mən xar olmayayım deyə, yalandan hökmü bilmədikdə deyəm. Amma Allah yanında, ümməti İslam yanında mən rüsvay olam, hansı yaxşıdır? Ağlın olsa hansını qoysalar qabaqla seçərsən. Əlbəttə ki, bir nəfərə bilmirəm desən o səni asandır, kəsəndir. Bilmirəm, Allah ölənlərə rəhmət eləsin, örgənərsən mənə də deyərsən, söyləyər. Odur ki, Ramazan ayında bilxüsus, bütün aylərə aiddir bu. Amma Ramazan ayında bilmədiyimiz bir hökm və hədisi özümüzdən insanlara söyləmiş olsaq, fərqi bundadır ki, günahdan əlavə orucumuzu da nə etmiş olarıq? Batil və pozmuş olarıq. Yəni, orucumuz, tutduğumuz Ramazan ayının orucunu pozmayaq deyə bilmədiyimiz hökmü ağzımızdan çıxarmayaq. Çıxarmayaq həqiqətdə. Hətta mərhum mərazi təqlidlərdən, təqlid olunan müctəhidlərdən biri Ramazanül Mübarəkdə hökm deyəndə öz risaləsini açarmış, hökmü oradan insanlara oxuyarmış. Bir nəfər müqəllidlərindən biri yaxınlaşır minbərə, deyir, aha, bu kimin risaləsidir belə? Deyir, öz risaləmdir. Deyir, məyər bu hökmləri, fətvaları sən verməmsən, bəs üzündən niyə oxuyursan? Bunlar hamısı ki, sənin zehnində, yaddaşında vardır. Buyurur, Ramazanül Mübarəkdir, ehtiyat edirəm, öz əldə etdiyim hökmü və verdiyim fətvada zehnim yayına, fikrim yayına, qarşı tərəfə hökmü səhv deyəm, yanlış deyəm, gedə əməl eləyə, qiyamətə icən o da kiməsə örgətsə hamısının günahı mənim boynuma gələ və üstəlik hökmü səhv deyəm və hökmlər də bildiyimiz kimi Qur'an və hədisə əsaslanır, dayağı, qayəsi, mənbəyi oradır deyə nəticədə mən Allah ya imamın adından, Peyğəmbərin adından yalan demiş olaram deyə tutduğum orucum da batil olar. Bunlar baş verməsin deyə mən verdiyim hökm və fətvanı öz yazdığım kitabın üzündən insanlara oxuyuram. Baxın, bir mərcəyi təqlid bu qədər işində diqqətli, əhmiyyət kəsb etdiyi bir məsələ olduğundan diqqət yetirir. Amma sən mən, elə öz sözümüz kimi imamın sözüm, bəzən elələri aramızdan tapılır ki, bir məsələ ortaya düşürün, öz fikri kimi söyləsə qəbul eləməzlər, deyərlər sənin sözündür. İmamın adından İmam Əli əleyhissalam belə buyurub, qarşı tərəfdə bu sözü keçərli, təpərli, təsirli olsun deyə. Bu, cəhalət və nadanlıqdan başqa bir şey deyil. Cəhalət və nadanlıqdan başqa bir şey deyil həqiqətdə. Odur ki, bunları sözümüzə müqəddimə giriş öncəlik olaraq qeyd etdik ki, Ramazanın mübarəkdə, mübarək Ramazan ayında hökm və hədis söyləməkdə son dərəcə dəqiq və diqqətli olaq. Hətta bildiyin hökmdə belə ehtiyatla söylə. Çünki yanlış olar, orucu batil etmiş olarsan.